Sualdı bu da. Funksiyanın təyin əvlasti və qiymətlər əvlasti. Diqqətlə fikir verin uşaqlar. Təyin əvlasti x-in, qiymətlər əvlasti isə f(x)-in, yəni funksiyanın ala biləcəyi qiymətlərdir. Bəzən biz buna belə deyirik. Biz e, yəni x-in qiymətinin yerinə qoyub y-in qiymətini tapqırdıq biz. Baxın, x-in təyin əvlasti nədirsə, təyin əvlastından götürülmüş qiymətləri aparıb x-in yerinə qoyub hesablayanda cavabda alınan qiymətlər çoxluğudur, qiymətlər çox, qiymətlər oblastıdır. Yəni siz qiymətlər oblastını funksiyanın veriltdiyi ifadənin cavabı kimi başa düşə bilərsiniz. Qarışdırmamaq üçün adətən biz görə şərtlər qarışdırılır, təyin oblastı ilə qiymətlər oblastı. Aşağıdakı funksiyaların təyin oblastıdır. DF təyin oblastıdır, YF isə qiymətlər oblastıdır. Məsələn, belə bir funksiya verirəm. Şərtlər görürsünüz ki, bu burada x-ə istədiyim qiyməti verə bilərəm, mənfi, müsbət, 0. Çünki burada x-in ala bilməyəcəyi qiymətlər yoxdur. Onun üçün də təyin olvastı mənfi sonsuzluq, müsbət sonsuzluq olur. Eləcə də cavabdakı ifadələ, cavabdakı ədədlər də mənfi sonsuzluq, müsbət sonsuzluq olacaq. Yəni qiymətlər oblası da mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Belə bir ifadə verirəm. Siz özünüz -öz yaxşı bilirsiniz ki, 0-a bölmə əməliyyatı yoxdur. Görürəm x-ə 4 versəm məxrəc 0 olacaq. Deməli x 4-dən başqa bütün ədədləri ala bilər. Onu belə də yazırlar. x fərqlidir 4. Aralıq şəklində isə intervallarla bu şəkildə yazırlar. Mənfi sonsuzluq 4 birləşir 4 müsbət sonsuzluq. Siz bir anlıq belə düşünə bilərsiniz ki, 5-i mən E, hansı ədədlərə bölsəm belə düşünəy daha doğrusu 5-i bütün ədədlərə böldüm tutaq ki cavabda hansı ədədi ala bilmərəm mən? Cavabda ala bilməyəcəyim yeganə ədəd 0-dır. Onun üçün də qiymətlər olasdı mənfi sonsuzluq 0 0 müsbət sonsuzluq. Belə bir funksiya verirəm uşaqlar. x kvadratı çıxılsın 9-dur məxrəcdə. Bax görürsüzmü? Aydın məsələdir ki x-ə 3 verəndə 3 və -3-ü verəndə məxrəc 0 olacaq. O cümlədən də x -3 və 3-dən başqa bütün qiymətləri alacaq. Yazıram, mənfi sonsluq -3, -3 3 aralığı birləşir o da 3 müsbət sonsuzluq oldu, bunun təyin oblastıdır. Biz bu kəsrin 0 ala bilməyəcəyini yuxarıda dedik elə. Yəni 5-i nəyəsə bölüb cavabda 0 almaq mümkün deyil. Belə düşünün, əgər cavabda 0 alınsaydı Üzərinə 7 gələndə ümumi ştat cavab neçə alınacaq idi? 7 alınacaq idi. Kəsr 0 ola bilməyəcəyinə görə bütöv ifadədə 7 ola bilməyəcək. Deməli qiymətlər oblası 7-dən başqa bütün ədədlər çoxluğudur. Yəni mənfi sonsuzluq 7 birləşir 7 müsbət sonsuzluq. Belə bir ifadə vermişəm. Kəsr ifadə olsa da fikir verilmiş şagirdlər. X kvadratı + 4 0 ola bilərmi? Baxaq. 0-a bərabər eləsəm, bunu fərz eləyək ki, 0 olur. X kvadratı bərabərdir -4. Kvadrat mənfi ola bilməz. Yəni x kvadratı üstə gəl 4 ifadəsinin ən kiçik qiyməti 4dursa, 0-ı necə alsın? 0 ola bilməz. 0-a ala bilməyəcəyinə görə bu funksiyanın təyin oblası deyilə mənfi sonsuzluq müsbət sonsuzluqdur. Aydın oldumu? Əsas məharət qiymətli oblasını tapmaqdadır. Nə 0.45 yazdığınız qiymətlə roblasına. Bax belə düşünün uşaqlar. Məxrəc nə qədər kiçik olsa, kəsrin ən böyük qiyməti, kəsr ən böyük qiymətini alacaq. X kvadratı üssə gəl 4, ən azı 4 alır. Əgər məxrəcdə 4 olsa, məxrəc 4 olsa, məxrəcin ən kiçik qiyməti kəsrin ən böyük qiymətidir. Baxın 0.45-i sağa yazmışam. Əyri götürsə sol tərəfin intervalına 0-ı necə çıxartdım mən? Şagirdlər məxrəci belə düşünə bilərsiniz. X ədədləri verəndə x orada ola bilər 10, yəni məxrəcdəki ifadə ola bilər 1000, 10000, 100000, düşünün də siz. 5/1000, 5/100000, 5/1 milyon. Gedərək nəyə yaxınlaşırıq biz? Gedərək 0 ədədinə yaxınlaşırıq, amma heç vaxt 0 olmur. Onun üçün də 0.4 ilə 0.5 aralığı qiymətlər oblastının tapılmasıdır. Yəni qiymətlər oblastıdır. Başqa bir hesablamayla da çıxartmaq olar. Bax bunu məsəl üçün belə yaza bilərsiz. Mən belə bir təklif irəli sürürəm. x² + 4 = əbərləyin a ədədinə. a ədədinin ala biləcəyi qiymətlər çoxluğu elə qiymətlər oblastıdır. Bu şəkildə vursam, hesablasam bunu. ax² + 4a 4a = 5. Buradan x kvadratını tapsam 4a-nı digər tərəfə keçirib a-ya böləcəm. Alınacaq 5-4a bölünsün a. Baxın fikir verin şagirdlər, bu yaxşı yoldur. Kvadrat 0-a və yaxud müsbətə bərabər olmalıdır. Kvadrat mənfi ola bilməz. Ona görə də mən bu kəsri, yəni 5-4a bölünsün a kəsrini nə edəcəm? 0-dan böyük bərabər eləyəcəm. Baxın, bax bu, bu şəkildə İntervallar üsulu ilə bu bərabərsizliyi həll edəndə 0 və 4/5 ədədlərini ədəd oxunda qeyd elirəm. Baxın, bax bu, bu şəkildə. Özünüzə bir ədəd verin, 10 qoysam, məsəl üçün sürət mənfi olur, məxraj müsbət olur. Deməli, mənfi, müsbət, mənfi. Baxın, bu bərabərsizlinin həlli elə 0-4/5 aralığıdır. Gördünüzmü? Hesablama nəticəsində qiymətlər oblaşdırman tapa bilərəm. Kök altında x³ funksiyası. Baxın uşaqlar, kök 6 e, şəklində verilən funksiyaların təyin oblastı belə tapılır. E, siz kəsədən yadda əzver yadda saxlaya bilərsiniz ki, hə, kök 6 ifadə rast gəldim 0-dan böyük bərabər idim. Amma siz bir də düşünün ki, niyə biz 0-dan böyük bərabər edirik? Əsas məsələ budur. Ona görə 0-dan böyük bərabər edirik ki, məxrəc, e, üzr istəyirəm, kök 6 ifadə mənfi ola bilməz yəni köç altı ifadə 0-a bərabər 0-dan böy olmalıdır. x 3-dən böy bərabər yəni 3-dən müsbət sonsuluğa təyin oblastıdır. x-ə ən azı 3 verirəm. 3 verəndə görürəm ki, cavabda 0 alıram. Məsəl üçün bu aralıqdan 4 götürüb qoyanda görürəm ki, cavabda 1 alıram. Görürəm ki, cavabdakı qiymətlər 0-dan başlayır. 0-dan başlayır və böyməyə davam edir. Və yaxud da belə düşünə bilərsiniz ki, hesabi kökün hesabi kökün Ən kiçik qiyməti nədir? 0. 0 müsbət sonsuzluq. <coughs> Belə bir funksiya vermişəm. Şagirdlər, burada nə kəsr var, nə də kök var. Kök 6 işarəsi var. Ona görə də bu tam cəbri ifadə formasındadır. Tam cəbri ifadə formasındadsa, tənublaqda olacaq mənim sonsuzluq müsbət sonsuzluq. Amma bir nüans var burada. kvadrat var burada. Kvadratı verilmiş Mütərizə daxili ifadə 0 ola bilər. Görürsüzmü? 5 verəndə 0 ola bilər. Kvadratın verilmiş ifadənin daxili 0 ola bilirsə, o ifadənin ən kiçik qiyməti elə olacaq 0. Üsuna 6 gələndə olacaq 6. Yəni 6 müsbət sonsuzluq bu kvadrat ifadə e, funksiyanın qiymətlər oblasıdır. Bunu bunu ətraflı biz irəlidə toxunacağıq, ətraflı izah edəcəm bunu irəlidə, amma Bər başdan bu şəkildə ifadələrin qiymətli ortalaması necə tapılır deyim sizə. Mənfi -b kvadratı böldürdə üstə c. Tam cəbr ifadə mövzusundan bu sizə məlumdur şagirdlər. Bax bunu hesablayırsınız. Yalnız baxırsınız, a müsbətdirsə -b kvadratı böldürdə üstə c-dən müsbət sonsluğa kiçikdirsə, mənfi sonsluqdan bu ifadəyə kimi olur. Məsələn belə bir funksiya vermişəm mənfi b kvadratı, yəni b - 6-dır, a - 2-dir, c də - 5. Görürsüzmü? Mənfi b kvadratı / 4-ə üstə gəlsə, cavabı nə tapdım? -0.5. Baxın, a-sı mənfi olduğuna görə, mənfi -2 olduğuna görə olacaq mənfi sonsuzluq -0.5. Məsələn, burada müsbət 2 olsaydı, olacaq idi -0.5 müsbət sonsuzluq. Şagirdlər, tək və cüt, cüt funksiya. X-in əks qiymətlərində funksiya eyni qiyməti alarsa, bu cüt funksiyadır. Məsələn, mən belə bir funksiya götürmüşəm, f(x) = x kvadratı. Aydındı mı? Bu funksiyanın təkliyini və cütlüyünü yoxlayaq. Şagirdlər, x-in yerinə -x qoyuram və cavab görürəm ki, x kvadratı alındı yenə də. Yəni f(x)-in qiyməti ilə f(-x)-in qiyməti eyni alındı. Əgər f(x) = f(-x) şərtini alırsuzsa, funksiya cütdür. Qısa və konkret. Cüt funksiyanın qrafiki f(x) oxuna nəzərən simmetrikdir. Çünki şagirdlər ixtiyarı iki əks qiymət götürəndə a və -a. İndi mən burada da, misal kimi x² funksiyasını götürmüşəm də, a-da və -a-da alınan qiymətlər eynidir. Görürsüz, şagirdlər? Yəni nöqtələrin ordinatları eynidir. f(x) və f(-x) və yaxud a və -a üçün desək, f(a) və f(-a) bir-birinə bərabərdir. Yəni y oxu boyunca qatdayanda şagirdlər sağdakı hissə, sağdakı hissə soldakı hissənin üstünə düşür. cos(x) funksiyası cütdür. x-i n şəklində verilən funksiyalardan ən cüt olduqda, yəni x kvadratından başa x^4, x^6, x^8 funksiyaları cüt funksiyadır. Modulda x funksiyası da cütdür, şagirdlər. ax * bx * cx funksiyasısə, b sıfır funksiyası olduqda cüt funksiya olur. Digər hallarda isə nə təkdir, nə də cüt. Yəni heç va tək funksiya ola bilməz bu. x-in əks qiymətində funksiyada əks qiymət alarsa, bu tək funksiyadır. Məsəl üçün mən yazmışam f(x) = x³ funksiyasının təkliyini və cütlüyünü yoxlayaq. Şagirdlər f(x) x³dur, görürsünüzmü? f(-x) isə -x-in kubu, o da bərabərdir -x³. f(-x). Fikir verin, baxın, burada çox sadə bir şey var, şagirdlər. Baxın, bax x³ f(x)dir, elədimi? x³-ün yerinə burada f(x) yazsam, Onda aşağıdakı şərt ortaya çıxacaq. f(-x) = -f(x). Sanki arqumentin mənfisi f-in qarşısına çıxıb. Yəni siz tək funksi, bildiyiniz tək funksiyaların hamısında bunu eləyə bilərsiniz. Mənfi işarəsini keçirdin funksiyanın qarşısına. Aydındı mı? Baxın bu şəkildə. Tək funksiya koordinat başlanğıcına nəzərən simmetrikdir. Yəni uşaqcılər, məsələn x kub funksiyasında x-ə 2 verəndə olur 8 məsələn. Bu nöqtənin ordinatı 8-dir. Elədimi? -2 verəndə isə fərz eləyək ki, oldu nə? -8. Şagirdlər, baxın, bu nöqtə ilə bu nöqtə koordinat başlanğıcına nəzərən simmetrikdir. Yəni bu iki nöqtəni birləşdirsək, iki nöqtəni birləşdirsək, koordinat başlanğıcı bu birləşdirdiyimiz xəttin tən ortasına düşəcək. Bəzən şagirdlərə çətin gəlir bu Mən sizə belə bir üsuldə deyim. X oxuna nəzərən qrafikin bir hissəsini simmetrik yuxarı qaldıranda cüt funksiya alınır. Və hələ istəyirsiz digər qənadını aşağı endirin. Qrafikin digər hissəsini aşağı endirin, yəni x oxuna nəzərən simmetrik çevirin aşağı. Yenə də cüt funksiya ortaya çıxacaq. Baxın indi. Sinus iklis, kiz, kiz, x, tangens x, kotanjens x x-su n, yəni n tək olduqda bir də k bölünsün x funksiyaları təkdir. Şərtlərin heç birinə ödəməsə funksiya nə təşkildir, nə də cütdür. Şagirdlər, elə düşünmürəm ki, funksiya yataçı olacaq ya da cüt. Funksiya bu şərtlərin heç birinə aid olmaya da bilər. Baxın, bu funksiyanın təkliyini və cütlüyünü yoxlayaq. O sadmən nə arazam şagirdlər? X-i mənfi eləyəcəm, yəni mənfi x götürüb hesablayacam ifadəni. Olacaq modulda mənfi x, baxın indi vurulsun sinus mənfi x Mən bu yax tək funksiyada belə bir söz dedim. Dedim ki, e, tək funksiyada mənfini, mənfini funksiyanın qarşına çıxartmaq olar. Baxın, burada modulda -x modulcu funksiyadır axı, mənfi itir. Elə modulda x olur. Yəni modulda 5 ilə modulda -5 eynidir. Sinusda mənfi qarşıya çıxır, vurulsun -sinus x, fikir verin dənə. Tangens də tək funksiyadır, demə, mənfini qabağa ötürürəm mənfi tanj x. Şagidlər, sürət və məxrəzdəki mənfilər x gedir, qalır burada modulda x vurulsun sinus x. Bax görürsüzmü? Sinus x bölünsün tanj x. Həmin ifadənin özü alındı mı? Özü alındığına görə deməli f(x) və f(-x) eynidir. Yəni verdiyim bu funksiya cüt funksiyadır. Əgər burada bir dənə, bir dənə də olsa mənfi işarəsi qalsaydı axırda onda funksiya olacaqdı tək funksiya. Bu durumda funksiya olur cüt funksiya. Belə bir funksiya vermişəm, funksiyası c-nin hansı qiymətində təkdir? C-nin hansı qiymətində təkdir? Şagirdlər: Mən x-i -x elədim, siz istəsəz ədəd də qoyub hesablaya bilərsiz. Məsəl üçün f2. Mən x-a özüm üçün 2 verib hesablayıram. 2 qoyanda 2-nin kubu 800, 2 vuruq 2 4 olacaq. 12 12 - 3 n-dir 9 alınır 9 üssəgəl c bir də f - 2-ni hesablayıram baxın -3 qoyanda -8 bu da -4 olacaq mənfi -12 olur e, -15 yəni c çıxılsın 15 şağirdlər siz yaxşı bilirsiniz ki deməli tək funksiyada tək funksiyada f - 2 bərabərdir f2 şərti önəmlidir. f2 şərti önəmlidir. Yəni mənfi f2 daha doğrusu. Yəni burada dedim ki, digər tərəfdə x-in mənfisi f-in qarşısına çıxır. Elədimi? X-in mənfisi qarşısına çıxır. f-mənfi 2 məlumdur. Olur c-sı 15. Elədimi? f2 isə 9+c idi. Onun qarşısına mənfi atanda olacaq -9-c. Keçiridim bu üzə. Buradan 2c bərabərdir sadə tənliklə də 2c = 6-ya, c də buradan bərabər olacaq 3-ə. C-nin 3-ə bərabərdir. C-nin 3 qiymətində funksiya həmişə tək funksiyadır. Artan və azalan funksiya, bu da sağda bir anlayışdır. X-in qiyməti artdıqca funksiya da artarsa, bu artan funksiyadır. Özümlə funksiyanı götürmüşəm şagirdlər. Məsələn, baxın x məsasın 1 versəm cavab 5 alınır, 2 versəm 7 alınır, 3 versəm 9 alınır. Yəni x-in qiymətləri 1, 2, 3 artdıqca funksiyanın qiymətləri artır oldu. 5-dən 9. Sağa doğru getdikcə, yəni mənfi sonsuzdan müsbət sonsuza getdikcə qrafik yuxarı qalxırsa, deməli bu funksiya artan funksiyadır. Buna eyni zamanda biz monoton artan funksiya deyirik. Xəttli funksiya Əgər də x artdıqca y azalırsa, y azalırsa buna deyirik biz azalan funksiya. Şəkildə göründüyü kimi, yəni qrafika baxanda şagidlər artan və azalan funksiyanın fərqi açıq-aydın nəzərə çarpır. Şagidlər, funksiya var ki, biz hər funksiyaya artan və yaxud azalan deyə bilmərik. Həmişə şey artır və yaxud həmişə şey azalır, lakin monoton deyil. Yəni baxın Monoton olmayan funksiyalar da var. Məsələn, 5/x funksiyası yalnız azalandır amma biz buna monoton deyə bilmərik, çünki bu funksiya 0-da təyin olunmuyor. Bəzi funksiyalar isə həm artır, həm azalır. Digər tərəfdə parabola çəkdim. Baxın, bax bu şəkildə. Məsələn, bu mənfi sonsluq sıfır aralığında funksiya azalır, 0 müsbət sonsluqda isə funksiya nə olur? Artır. Bu həm artan, həm də azalan funksiyadır. Çagılar tərs funksiyanı izah edəyim biz. y = f(x) funksiyası üçün elə g(y) = x funksiyası var ki, g funksiyasına f(x)-in tərs funksiyası deyirik. Baxın indi sadədən gedəcəm, misal bir misal verib izah edəcəm sizə. Elə bilərəm ki, qarandıq bir şey qalmaz. Bu funksiyanın tərsini tapıram. Nə ilə əzvi biz burada? Fərz eləyək ki, y-nin yerində bir ədaddır də biadət durub siz bunu tənlik kimi həll edib x-i tapın. Yəni y-i 2x + 3-ə vurdum, bu alındı. X-i sola keçirdirəm, y-i sağa keçirdirəm. X-i çıxartdıq mötərizə xaricinə. Buradan x = 3y + 2 / 1 - 2y. Nə görürəm mən burada? Y-dən aslı bir x gördüm. Y ilə x-in yerini dəyişdirsəm, şagidlər, artıq qırmızı rəngdə verdiyim funksiyaya Yuxarıda yazdığım funksiyanın tərs funksiyası olur. Tərs funksiyalar haqqında çox vaxt ə, bu fikir doğrudur şagirdlər. Bunun təyin oblasıdır, f(x)-in təyin oblasıdır, g-nin qiymətlər oblasıdır. Və ya xod f(x)-in qiymət dəyər oblası g-nin təyin oblasıdır, amma istisnalar var ki, bəzən pozula bilər bu. Tərs funksiyanı şagirdlər bu şəkildə də yazırlar: f^-1(x). Sizə bəzən f(x)-i versə İsəç f su -1 x-i tapın. Bu şəkildə yanaşmıyon ona. Yəni a su -1 1 bölünsün a-dır. Qətiyən belə olmaz. f su -1 demək f(x)-in tərs funksiyasını tap deməkdir. Yəni bunu digər ifadə ilə qətiyən qarışdırmaq olmaz.